Dünyada hibrit ve elektrik avtomobilleri geniş yer almaktadır. Birçok üstünlükleri var. Azerbaycan'da da bu sahaya merak mevcuttur. Vatandaşları da buna teşvik etmek için hüquqi baza var. Ölkə Prezidenti İlham Əliyev tərəfindən 2018-ci il dekabr ayında imzalanmış yol hərəkətinin təhlükəsinə dair dövlət proqramında da bu cür ekoloji təmiz nəqliyyat vasitələrinin ölkəyə gətirilməsi tövsiyə olunur və aidiyyatı qurumlara tapşırılır ki, belə nəqliyyat vasitələrinin ölkəyə gətirilməsini stimullaşdırsınlar. Stimullaşdırma deyəndə bu avtomobilləri gətirən sürücülərə müəyyən güzəşlərin tətbiq edilməsidir. Məsələn, vətəndaş gedib daxili yanma mühərriki ilə çalışan avtomobil alarkən müqayisə eləməlidir ki, hibrid alsam nə qədər irəli düşərəm. Yəni, məsələn, Gürcüstan modelində təxminən 50%-dən yuxarı güzəş var. Deyək ki, benzin mühərrikli avtomobil alan Gürcü vətəndaşı elektrik mühərrikli və yaxud da hibrid avtomobillə bunu müqayisə edəndə baxır görür ki, onun gömrük və vergi rüsumlarını ödəsə, təxminən deyək ki, adi avtomobil üçün 5000 manat xərci çıxacaqsa, hibrid alsa 2700 manat xərci çıxacaq. İndi baxaq bu avtomobillərin ekoloji və maddi baxımdan üstünlüklər məsələsinə. Cəmiyyətimiz buna inanmalıdır. Hibridlərin ətraf mühiti qorunması o deməkdir ki, hibrid avtomobil yarı benzin, yarı elektriklə işlədiyinə görə elə ətraf mühitin çirklənməsinin də qarşısını bir 50% alır. Yəni, bax, fərq bu qədərdir. Bu dərəcədə böyük fərq var və çox təəssüf ki, Azərbaycanda ətraf mühitin çirklənməsinin 70-80%-ni məhz avtomobillər təşkil edir. Avtomobillərin ixrac etdiyi zəhərli qazlar çox təhlükəlidir. Təxminən 240 adda zəhərli qaz ixrac olunur avtomobillərdən. Bu da bizim sağlamlığımız üçün çox təhlükəlidir. Deyək ki, adi ev şəraitində tam mühərriki işə salıb 400 kilometr yol qət edən insan bir də fikirləşir ki, məsələn, gedərəm hansısa bir ucqar kənddə, rayonda mühərrikdə bir problem yaranar və s. nəsə bir problem yaranar, mən bunun ustasını hardan tapacağım? Servis xidmətini hardan tapacağım? Azərbaycanda hibrid və elektrik avtomobillərinin enerjili yüklənməsi problemi aradan qaldırmaq üçün Sizar şirkəti ilə müqavilə bağlanılıb. Cari ilin birinci rübündə Sokar birindilə fəaliyyət göstərən bütün yanacaq dolma mətəqələrində elektrikli avtomobillərin şarj olunması ilə bağlı xüsusi avadanlar quraşılacaqdır. Bütün məntəqələrdə olacaq bu. Belə deyim, ölkəmizdə, ölkə arasında Sokar brendi ilə 37 YEDM fəaliyyət göstərir ki, elə həmin ilk mərhələdə də bütün bu məntəqələrin hamısında bu avadanlar quraşılacaqdır. Təxminən 10 dəqiqə fərq eləyəcək. Bu avadanlıq haradasa bir 30 dəqiqə, 25 dəqiqə çəkilsə, həmin avadanlıqlar 10-15 dəqiqə şarj müddəti aparacaqdır. Məsələn, İsveç ən çox elektrik və hibrid avtomobillərinə malik ölkədir. Həm əhalinin buna marağı var, həm də vətəndaşlar bu məsələyə müxtəlif proqramlarla təşviq olunur.